Artıq iki gündür dünyanın diqqəti Azərbaycandadır. COVID-19 kimi beynəlxalq tədbirə ev sahibliyi edən rəsmi Bakı 70 min qonağı qarşıladı. Tədbirin ikinci günüdür və liderlər samiti keçirilir. Bakı stadionuna gələn dövlət və hökumət başçılarını, nümayəndə heyətinin rəhbərlərini, Prezident İlham Əliyev və Birləşmiş Millətlər Təşkilatının baş katibi Quterreş qarşıladı. Qarşılama mərasimindən sonra dövlət başçıları foto çəkdirib. Azərbaycan Prezidenti İlham Əliyev BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının liderlər sammitinin açılış mərasimində çıxış etdi. Hörmətli BMT-nin baş katibi, hörmətli dövlət və hökumət başçıları, xanımlar və cənablar, mən sizin hamınızı Azərbaycanda salamlayıram. Qonaqlarımızın əksəriyyəti Azərbaycana ilk dəfədir ki, səfər edir. Ümid edirəm ki, onların bizim ölkənlə daha yaxından tanış olmaq, onun tarixini, adət-ənənəsini, mədəniyyətini öyrənmək imkanı olacaqdır. Mən fürsətdən istifadə edərək BMT-nin baş katibinə, cənab Antonio Guterres və BMT-nin çərçivə konvensiyasının katibliyinə Azərbaycana ev sahibliyi etmək üçün verdikləri dəstəyə görə təşəkkürümü bildirirəm. Daha sonra çıxış üçün söz BMT-nin baş katibi Guterres-ə verildi. Qeyd edək ki, BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəf dövlətlərinin 50 prezidenti, 10 vitse-prezidenti, 20 hökumət başçısı və 2 vəliəhd şahzadəsi sammitin yüksək səviyyəli segmentində rəsmi bəyanatlarından çıxış edəcək. Liderlərin sammiti sabahda davam edəcək.